Müasir dövrümüzü internetsiz düşünmək demək olar ki, qeyri-mümkündür. Lakin internetin zərərləri də heç də az deyil. Bəs Wi-Fi-lar insan orqanizmində hansı xəstəliklərin yaranmasına səbəb olur? Mütəxəssislər bildirir ki, Wi-Fi birbaşa xəstəliyin yaranmasına səbəb olmasa da, orqanizmdə bir neçə xəstəliyin inkişafına yol açır. Nəzərə alsaq ki, günümüzdə Wi-Fi-lara böyüklərdən çox, az yaşlı uşaqlar daha çox maraq göstərir. Bu yöndə alimlərin araşdırmalarına görə 5 yaşlı uşağın bədəninə ətrafdakı elektromaqnit dalğaları böyüklərdən 60% çox hopur. Hətta şüalanma səbəbiylə uşaqların sümük iliyi xəstəliyinə tutulması da böyüklərdən 10 dəfə çoxdur. STV xəbərə müsahibəsi zamanı terapevt Zakir Quliyev bildirdi ki, insanlar arasında ən çox verilən suallardan biri də Wi-Fi-nin xərçəng yaratmasıdır. Həkim qeyd edir ki, Wi-Fi-nin birbaşa insan orqanizmində xərçəng yaradılması fikri yanlışdır. Lakin Wi-Fi çox istifadə edən insanlarda ürək bulanma, halsızlıq, baş ağrıları kimi hallar baş verir ki, bu da yarana biləcək xəstəliklərin ilkin əlamətləridir. Wi-Fi-nin tərkibindəki elektromaqnit dalğaları insan bədənində hər hansısa bir xərçəngə səbəb olur. Amma bəzən nələr ola bilər? Normalda elektromaqnit dalğaları insan bədəninə hüceyrəsinə daxil olduğuna görə, insan istər-istəməz hüceyrəsində metabolizma və sürətlənmə gedir. İnsan hüceyrəsindəki artış, temperatur artışı müşahidə olunur. Bu da istər-istəməz yorğunluq, baş ağrısı kimi şikayətlərə gətirib çıxarda bilər. Amma birbaşa Wi-Fi-nin tərkibindəki elektromaqnit dalğalarının insanda xərçəng yaratdığına dair heç bir elmi sübut yoxdur. Zakir Quliyev onda qeyd etdi ki, Ümumdünya Səhiyyə Təşkilatının araşdırmasına görə smart telefonlar orqanizmdə xərçəngin yaranmasına səbəb olur. Telefon dünyaya yeni bəlli olan, yəni yeni bir anlayış olduğuna görə istər-istəməz bunun verəcəyi fəsadlar bəlkə də sonraki araşdırmaları daha ciddi şəkildə özünü göstərəcək. Amma günümüzdə hal-hazırda telefonun xərçəng yaratdığına dair heç bir elmi araşdırma yoxdur. Amma Ümumdünya Səhiyyə Təşkilatı qəti şəkildə xərçəng yaratmaz demir. Telefonun xərçəng yaratma ehtimalının ola biləcəyindən bəhs edir. Qeyd edək ki, günü gündən daha çox Wi-Fi qaynar nöqtələri yaradılır və daha çox maqnit dalğaları yaranır. Nəticədə xəbərimiz olmadan Wi-Fi elektromaqnit dalğalarına məruz qalırıq və bu maqnit dalğaları sağlamlığımızı hər gün daha da pisləşdirir. Xüsusən uşaqların modemdən uzaq tutulması vacib amillərdən biridir. Tövsiyə olunur ki, uşaqların yatdığı otaqda modemin olmaması və yatmazdan bir saat əvvəl modem və telefonun söndürülməsi məsləhətdir. Fərid Yusifov, STV Xəbər.